Gender Resurs Mərkəzi 2020-ci ildə LGBTQI+ və queer icmaların üzləşdiyi çətinlikdəki eskalasiyaya reaksiya olaraq qurulub. Həmin çətinliklərin daha şiddətli formaya keçməsinin bir neçə səbəbi var idi. Bunlardan ən birincisi və daha əvvəl başlayanı məhz pandemiya idi. Pandemiya əlbəttə ki, bütün dünyada, həmçinin Azərbaycanda iqtisadiyyata çox ciddi zərər vurub və eyni zamanda bizim öyrəşdiyimiz gündəlik həyatda bəzən vacibiyyətin fərqinə varmadığımız resursların ciddi şəkildə əlimizdən alınmasına səbəb olub. Amma bu Azərbaycan kimi ölkələrdə ən çox LGBTQI+ və queer icmalara öz təsirini göstərir. Bunun bir neçə səbəbi var. Səbəblərdən birincisi odur ki, Azərbaycanda LGBTQI+ və queer kimliklərlə sosiallaşan, yəni ətrafdan həmin kimliklərin daşıyıcısı olaraq tanımlanan insanlar rahatlıqla iş tapa bilmirlər. Onlar daha çox gecə iqtisadiyyatında və xidmət sektorunda iş tapa bilirlər. Ona görə də həmin müddətdə insanların iqtisadi olaraq resurslara əlçatımlılığı ciddi şəkildə zədələnmişdi. Çünki xidmət sektoru və ümumiyyətlə gecə iqtisadiyyatı həmin periodda işləmirdi. Digər bir aspekt isə insanların maddi vəziyyətlərinin pisləşməsinə görə bir çox queer və LGBTQI+-ın ailə evlərinə qayıtmağı olmuşdu. Bu da insanların mental sağlamlığına çox ciddi şəkildə təsir eləyir. Əsasən də davamlı olaraq öz kimliyini bastırmağa çalışmaq və yaxud da əgər artıq aşkarlanıbsa, istəyərəkdən və yaxud da istəməyərəkdən LGBTQI+ kimliyi davamlı olaraq hansısa baskıya və təzyiqlərə məruz qalmaq insanların mental sağlamlığına çox ciddi təsir eləyir və uzunmüddətli dövrdə davam edən təşviş və depressiya yarada bilir. Eskalasiyanın, yəni vəziyyətdəki şiddətlənmənin ikinci təsir faktoru isə İkinci Dağlıq Qarabağ müharibəsi idi. Ümumiyyətlə istənilən cəmiyyətin içində əgər bir aşkar zorakılıq varsa, yəni hansısa formada zorakılıq baş verirsə və bu cəmiyyət tərəfindən və yaxud da insanlar tərəfindən qəbul olunan görülürsə, bu zorakılığın digər növlərində də şiddətlənməyə gətirib çıxardır. Və bu tip şiddətlənmələr yenə ən əsas qruplardan biri olan LGBTQI+ və queerlərə daha çox təsir eləyir. Və bu eskalasiyaların fonunda bir reaksiyasız dövlət və infrastruktur var. Nəzərə alanda ki, əslində bu cür məsələlərlə işləməyi indiki var olan cəmiyyətin içində və yaxud da indiki strukturun içində dövlətin öhdəliyinə düşür və dövlət bu barədə ciddi mənada reaksiyasızdır və hətta bu şəraiti yaradan əsas aktor dövlətdir. Heç bir mexanizm qalmır ortada, hansı ki LGBTQI+-lara və queerlərə dəstək ola bilər. Və biz də həmin prosesdən keçən qrup olaraq, yəni öz təcrübələrimizdən yola çıxaraq, eyni zamanda bir-birimizi tanımağın və bir icmamızın olmağının gətirdiyi bir imtiyazla əslində Gender Resurs Mərkəzini qurmaq qərarına gəldik 2020-ci ildə. Gender Resurs Mərkəzi qurulduğu vaxtdan əsas fokusu iqtisadi, hüquqi, psixososial və sağlamlıqla bağlı resursların LGBTQI+ və queer icmalar üçün əlçatımlılığının artırılması olub və bu fokusda fərqli istiqamətlərdən işləmişik. İşlədiyimiz əsas istiqamət, hansı ki hələ də davam eləyir, psixososial dəstək proqramı olub. Psixososial dəstək proqramı ilk qurulandan əslində həm təsisçilərdən olan sosial işçilərin təlimləndirilməsi ilə başlayıb. Bu proses ərzində fərqli lokal və regional səviyyədə işləyən digər sosial işçilərdən, hüquqşünaslardan və psixoloqlardan təlimlər alıb sosial işçilər və çox fərqli təcrübələri bir araya gətirməyə kömək eləyib əslində həmin təlimlər. Amma baxmayaraq ki, həmin təlimləri təqdim edən sosial işçilər hər biri fərqli bir sosial iş məktəbinin təmsilçisi idi. Gender Resurs Mərkəzi məhz queer sosial işlə məşğul olmağa üstünlük verir
Bəs queer sosial iş nədir ümumilikdə? Queer sosial iş queer nəzəriyyəyə istinadən yaradılmış sosial iş praktikasıdır. Ənənəvi və klassik sosial işdə bir güc münasibəti var sosial işçi ilə benefisiar arasında və bu güc münasibəti ona istinad eləyir ki, mükafatlandırma əsaslı güc münasibəti var, hansı ki ona istinad eləyir ki, sosial işçinin müəyyən resurslara çıxışı var, o baş biləndir, nəyisə daha yaxşı formasını bilir və eyni zamanda müraciətçini bir növ xilas eləyəcək. Belə bir gözlənti var. Halbuki queer sosial iş iddia eləyir ki, bu ciddi güc münasibətləri yaradan bir yanaşmadır və əslində insanların individual olaraq güclənməsinin və öz problemlərinin özləri tərəfindən həll oluna bilməsinin qarşısını alır. Ona görə queer sosial işdə biz benefisiarlarla sosial işçilər arasında qarşılıqlı bir öyrənmə prosesinin olmağına diqqət eləyirik və eyni zamanda heç bir iyerarxik güc münasibətinin yaranmaması üçün çalışırıq. Və queer sosial işin digər aspekti isə insanların özlərini təmsil etdiyi icmalarla işləməyidir. Yəni əgər queerlərlə işləmək istəyirsənsə, sənin queer kimliyin olmalıdır. Bu da ona görə vacibdir ki, əgər hansısa təcrübəni bölüşmürsənsə benefisiarla, bu səndə ya bir mühakiməçi pozisiya yarada bilər, ya empatiyan daha az ola bilər həmin benefisiarla işləyərkən və yaxud da ki, ciddi mənada görməzdən gələ bilərsən onun yaşadığı təcrübələrini dəyərsizləşdirə bilərsən benefisiarın. İndiyə kimi təqribən 350-dən çox LGBTQI+ və queer-lə işləmişik bu proqram çərçivəsində. Müraciətçilərin müraciət səbəbi olan mövzular çox fərqli və dəyişkən ola bilər. Bunlara daxildir məsələn məişət zorakılığı, intim partnyor zorakılığı, hərbi çağırışla bağlı məsələlər, HIV pozitiv diaqnozu, məcburi ev həbsi və yaxud da əsassız saxlanma polis tərəfindən, polis zorakılığı, təhsil müəssisələrində yaşanan struktural queer fobiya və zorakılıq, cinsi və reproduktiv sağlamlıq və hüquqlarla bağlı məsələlər və eyni zamanda digər aspektlərə əhatə edən leqal məsələlər və hüquqi, sosial və tibbi gender adaptasiyası. Və bunun arxasında həmçinin üzləşilən çox ciddi çətinliklər, təhlükələr və risklər də var. Çətinliklər həm resursların əlçatanlığı ilə bağlı ola bilər, həm də dövlətin sahib olduğu əsas resursların queerlər üçün nəzərdə tutulmamış olması və yaxud da queerlərin ümumiyyətlə o resurslara əlçatanlığının ləğv olunması bir növ nəzərdə tutulur. Məsələn, Azərbaycanda sığınacaqlar var, dövlətin və bəzi qurumların sığınacaqları var. Lakin o sığınacaqlar queerləri və LGBTQI+-ları ümumiyyətlə qonaq eləməyə açıq deyil və yaxud da Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin bəzi məsələlərdə yanaşması çox queerfobdur və heç əməkdaşlığa açıq olmaya bilirlər. Amma bu bir növ dövlətin rolunun passiv tərəfidir. Bir də aktiv tərəfi var. O da məsələn polisin ailələrlə əməkdaşlıq eləyib benefisiarları, yəni bizə müraciət edən LGBTQI+ və queerləri sıxışdırmağı, təqibə məruz buraxmağı və yaxud da əsassız şəkildə saxlanmağı nəzərdə tutula bilər. Amma əlbəttə ki, təhlükələr ancaq benefisiarlar tərəfindən üzləşilmir. Eyni zamanda bu risklər komandanın özünə də şamil oluna bilər. Çünki bizim komanda üzvlərimiz, yəni sosial işçilər və psixoloqlar da əsassız şəkildə polis tərəfindən saxlanılıblar, ailələr tərəfindən təhdidlərə məruz qalıblar və eyni zamanda ailələrin polislə əməkdaşlığı içərisində müxtəlif formatlarda izləniliblər və yaxud da sıxışdırılıblar. Ümumiyyətlə, Gender Resurs Mərkəzindəki 3 illik təcrübəmiz də göstərir ki, bütün bu problemləri həll etmək üçün ən vacib tərəflərdən biri iqtisadi gücləndirmədir. Çünki iqtisadi gücləndirmə olmadan insanlar bütün təhlükələrə birbaşa və müdafiəsiz məruz qalır. Bunun üçün də queer təşəbbüslər və eyni zamanda icmalarla, queer və LGBTQI+ icmalarla işləyən bütün tərəflər əsas olaraq iqtisadi gücləndirmə ilə
bağlı da əlindən gələni eləməlidir. Məsələn, əgər bu iş imkanları ilə təmin etməkdirsə, bu ola bilər və yaxud da icmanın öz içərisində bir-birinə maddi dəstək olmağıdırsa, bu ola bilər. Amma həm mental sağlamlıqla bağlı məsələlər, məsələn, psixoloqa çıxış və yaxud da sağlamlıqla, təhlükəsizliklə bağlı məsələlər hamısı nəticə etibarilə iqtisadi gücün olmamağı ilə əlaqəli olur.